Yeni Azərbaycan Partiyası Mərkəzi Aparatının, Azərbaycan Televiziyası və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin və Narkomanlığa və Narkotik Vasitələrin Qanunsuz Dövriyyəsinə Qarşı Mübarizə üzrə Dövlət Komissiyasının daimi fəaliyyət göstərən işçi qrupunun 2023-cü il üçün birgə tədbirlər planına uyğun olaraq, YAP Mərkəzi Aparatının və Xəzər Rayon Təşkilatının birgə təşkilatçılığı ilə interaktiv təlim keçirilib. Xəzər Gənclər Evində keçirilən tədbiri giriş sözü ilə açan YAP Xəzər Rayon Təşkilatının sədri Namiq Əhmədov narkomaniya qarşı mübarizə istiqamətində maarifləndirmə işlərinin əhəmiyyətindən bəhs edib. YAP Mərkəzi Aparatının gender siyasəti və gənclərlə iş şöbəsi müdürünün müavini Zəkiyə Musayeva bildirib ki, Ulu Öndər Heydər Əliyev Azərbaycan gəncliyini hər zaman güclü və sağlam görmək istəyirdi. Ulu Öndərin bu istiqamətdə müəyyənləşdirdiyi siyasəti hazırda Prezident İlham Əliyev uğurla davam etdirir. Xəzər rayon icra hakimiyyəti başçısının birinci müavini Elşən Qurbanov narkotiklərin qanunsuz dövriyyəsinin və narkomanlığın müasir dünyanı ciddi narahat edən problemlərdən biri olmaqla bərabər, insanların sağlamlığına təhlükə yaradan, cəmiyyətin mənəvi əxlaqi dəyərlərinə zərbə vuran, sosial-iqtisadi inkişafa mənfi təsir göstərən amil olduğunu diqqətə çatdırıb. Narkotizmlə mübarizə İctimai Birliyinin sədri Kənan Qubadzadə və Azərbaycan Televiziyası və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin əməkdaşı Ruslan Həsəndi narkomaniya qarşı mübarizədə birlik və həmrəyliyin önəmindən. Səhiyyə Nazirliyi Respublika Narkoloji Mərkəzinin həkim narkoloqu Rövşən Kərimli narkotik maddələrin insan sağlamlığı üçün törətdiyi fəsadlardan, narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komissiyasının daimi fəaliyyət göstərən işçi qrupunun məsul əməkdaşı Şahin İsmailov, Xəzər rayon polis idarəsinin narkotiklərlə mübarizə bölməsinin baş əməliyyat müvəkkili baş leytenant Həsən Əliyev, Xəzər rayon gənclər və idman idarəsinin rəisi Vüqar Əliyev rayon üzrə narkomaniya qarşı mübarizə tədbirlərindən, gənclərin bu zərərli vərdişin qarşısının alınmasında rolundan bəhs ediblər. Sonra Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin maliyyə dəstəyi ilə narkotizmlə mübarizə İctimai Birliyinin hazırladığı Ağ Ölüm, Narkotika Yox Deyək adlı qısa metrajlı film nümayiş olunub.